Artıq bəzi ölkələr Avropa Şurasına imtiyaz kimi deyil, yük kimi baxırlar. Çünki ötən müddət ərzində məlum oldu ki, Avropa Şurası çox vacib məsələlərdə susur və ya tərəf tutur. Bu fikirləri Avropa Şurası Parlament Assambleyasının yaz sessiyasında Azərbaycan nümayəndə heyətinin üzvü Kamal Cəfərov səsləndirir və bildirir ki, Ermənistan 30 il ərzində Azərbaycanın beynəlxalq səviyyədə tanınmış ərazilərini işğal altında saxlayıb və AŞPA Ermənistanın beynəlxalq öhdəliklərini yerinə yetirməsi üçün kifayət qədər səhidib. When we Azerbaijan MPs from here Biz Azərbaycanlı deputatlar müxtəlif vaxtlarda Assambleya tribunasından Ermənistanın Laçın yolundan qanunsuz hərbi məqsədlər, təbii sərvətlərin qanunsuz dövriyyəsi üçün istifadə etdiyini və eyni zamanda Laçın yolunda 2021-ci il istehsalı olan minaları yerləşdirdiyini bəyan edəndə Avropa Şurası Parlament Assambleyası Ermənistanı qınamadı. Azərbaycan beynəlxalq hüquq normaları və prinsiplərinə uyğun olaraq Laçında beynəlxalq səviyyədə tanınmış ərazisində sərhəddə müdafiə məntəqəsi yaradanda Parlament Assambleyasının bəzi deputatları yenidən beynəlxalq bu gün əsas prinsiplərinə zidd mövqe tutar aşparlar bilməlidir ki bu qaydaya görə Laçında sərhəd nəzarət məntəqəsinin yaradılması Azərbaycanın daxili işidir Qaraqabax Azərbaycanın daxili işidir which cannot be violated or disputed